Müğənni Nazənin Salayeva Lotu Qülü ləqəbi ilə tanınan mərhum qanuni uğru Nadir Səlifovla bağlı video paylaşıb. O, bugün 50 yaşı tamam olan Lotu Qülünün ailəsi ilə birlikdə onun məzarını ziyaret edib. Müğənni paylaşımına yaşasaydın 50 yaşın olacaqdı. Sevənlərini, əzizlərini yoxluğunla üzdün. Ömürlük qəlblərdə yaşayacaqsan. Məkanın cənnət olsun, qardaş. Allah rəhmət eləsin, şərhini yazıb. Qeyd edək ki, 2020-ci ildə Türkiyənin Antalya şəhərində öldürülən Nadir Səlifovun bir oğlu və qızı var.